Ötken videoda aytıp ötkenimdik. Yine yine Bağat Lelin'de mən. Xarazim vilayeti Bağat tümeni Lelin məxəlləsi. Şu məxəllədə ən çəmincə öyləyini bitirib koyduk. Səhəl uborka bu mapdı. Ortaqla araştırma etmişlə. İndi mən şu kütülməyəndə gəlib qaldım bir yerə. Sarı rənglərdə, toq sarı rənglərdə çıxarıb verdik bir yerini. Həmməyə salam yollayımız, həmmənin işləri namət diliyimiz. Həmməyə yaxşı keyfiyyət diləyən xalda nəbətdəki bitirgən obyektlərimizini görsətib barışda davam etəmiz. Firmamız namı Hanka Dekor Art biləslə. Xuda xalasa brendimiz əsasında yenə də yəngiliklərini oylab qoyubmuz tez günlərdə. Xuda xalasa aytıb ötəmiz. 14-32 rəzmiyyəndə kəsib bəriyəmiz bir yerini. Şoplu variant bir ortaqla. Arasında 1 cm şopunu kəsib bəriyəlikimiz üçün 65 min zolman bu obdırdı. Deval duman bir dop doğru məsədi. Səl yenə yenə qışıqlıq azqına bilinədi. Ya ki, bu masa azqına şoplu oynatıb bəriyəm buluşlara mümkün. Ləgin de qrubi kəmçilik yox. Ələşdirmə etmişsə koyun avazına Premoy teallab paramız montaj etmiş videolarımızı sizlərə real neyb olsun da pəməsini görürsünüz binə. Ustanın işinə yenə bir mərtə rəhmət aytaman. Çünki yine Versace'ni yapıştırıp durup orta yine bağınına ak fon bərəvərin dedim Moşnisindən yine yaldırab tuttu. Ugalokam koyayım depedim çünkü şöyrünü gelip tartadı adamlarda. Şöyrünü yine ugalok pad değişketip duradı yine plasmas. Bunu rengi ölçmeydi. Dura verirdi. Şu rengi değişketip olmayıydı. Garantiye ugaloka girmeydik bile. Yapıştıradılar bunu. Mekkem ettik işlemle. Hemesi yakışı buladı. Ömrü uzak oladı. Versace namine tok rengde, kara rengde etip içini Brazil kesin hem tap şu rengi okşatıp bir xil etip çıkarıp beryemiz. Sarı rengimiz için Brazil kesi yeşil, kızıl, azgına bir skromni bir çizikla işletkenimiz. Sokullarından bitirdiler polni, hem yerini. Opsi 100 kvadrat verem, şu bagatını Lelin degen yeri ver. Acayip, gap yok. Köngül dediği çıkkan. Kuyaş durayırlar yine yaldırıp görünen yine. Sana deyip göstermiş. Şopunu gördük sulam yine. Kara lente. Kapkara şopu. Yar ki uzaktan hem taşlanıp dursun deyip. Kara kesip veremiz. Eğer materyalımız sarı renk, açık aranjı, iş kalıp açık renkde olsa. Şopunu tümni renkde etecek olsak. Ebizatilini ötke videolarında aytıp bariyatırma. 1 cm lente kesip yapıştırış gerek. Ustağı azgına meynet boladı. Lekin iş mükemmel çıkardı, çıraylı çıkardı. Özellikleri gelip kimdir verine iyice hareket kılavermiydi. Çünkü tartadan yeri yok, koparadan yeri yok. Materyal bilen şop denk duradı, bir xil duradı. Ben ince yeterliçe məlumat verip öttüm. Köpəm çözmüyümüz. Kime yaksa like basa verədi. Komentar yazı verinle. Keyingi videolarda görüşünce hayır deyimiz, hemen işlerine amet.